Paytaxtın Yasamalı rayonu Başkanov körpüsü adlanan ərazidə yol nəqliyyat hadisəsi baş verib. 25 yaşlı Abdullayeva Aşəm Azər qızının idarə etdiyi Hyundai markalı avtomobil 27 yaşlı Qurbanov İlqar Məmmədoğlunun idarə etdiyi Daewoo markalı avtomobili arxadan vurub. Qəza zamanı Daewoo-nun sürücüsü xəsarət alıb və hadisə yerinə çağırılan təcili tibbi yardım avtomobili ilə xəstəxanaya aparılıb. Yavaş ol, boynunu tərpət. Kameraya danışmaq istəməyən Hyundai-nin xanım sürücüsünün sözlərinə görə, qarşısındakı maşın qəfil əyləci basaraq qəza şəraiti yaradıb. Hyundai zərərsiz ötüşsə də Daewoo-ya ciddi ziyan dəyib. Faktla bağlı Yasamal rayon polis idarəsində araşdırma aparılır.